Cənub bölgəsinə əvvəllər qarpız digər rayonlardan gətirilirdisə, son illər burada da kənd təsərrüfatının sözü gedən növü inkişaf etməkdədir. Məsələn, bir neçə ildir Astarada qarpız becərən fermerlər bu il yaxşı məhsuldarlıq əldə ediblər. Əgər əvvəllər Astarada qarpız becərən fermerlər məhsul yığımına iyul ayının sonlarından başlaya bilirdilərsə, bu il bu proses təxminən 2 həftə əvvəldən başladı. Göstərilən düzgün agrotexniki qulluq və hava şəraitinin əlverişli keçməsi öz təsirini göstərməkdədir. Bu il hər hektardan 30 tona yaxın qarpız toplanıb ki, bu da Astara üçün yaxşı göstərici hesab olunur. Havalar isti idi, deməli birbaşa təsir elədi bu qarpızın becərməsinə, məhsullarına təsir elədi. Əlverişli keçdi, yayın baxmayacaq o isti keçməyinə baxmayaraq, yağışlar yağdı bir-iki dəfə, çox gözəl nəticə verdi. Təsərrüfat sahibləri məhsulun satışında da çətinlik çəkmədiklərini deyirlər. Lakin Astara qarpızı bazara məhsulun bol olduğu vaxtda çıxarıldığı üçün qiymət də bir qədər aşağı olur. Müştəri var, amma qiymətdə biraz problemlər var. Qiymət deməli 12-13 köpü olsaydı, ürək açanlardı yerində. İndi isə 9-8 köpü bizdən kilosunu götürürlər. Artıq məhsulun böyük bir hissəsi toplanaraq satılıb. Yığım isə avqustun ortalarına qədər davam edəcək. Vəziyyət bu cür davam edərsə, növbəti illərdə Astarada qarpız sahələri daha da genişləndiriləcək. Məhəmməd Rzayev, Vüsal Yaqubov, Astara.